Vizual olarak Ermənistanın baş naziri Nikol Paşinyanla Azərbaycan prezidenti İlham Əliyev arasında BRICS çərçivəsində aparılan danışıqlar iki yaxın dostun məhrəm söhbətini xatırladırdı. Bunu mənim şərəfim var fraksiyasının rəhbəri Hayk Mamcanyan deyib. Müxalifətçi deputat qeyd edir ki, danışıqların predmetini sülh müqaviləsi adlandırmaq günahdır. Bu sənəd hakim mülkü müqavilə partiyasının seçki kampaniyasının yalnız bir hissəsi ola bilər. Paşinyan indi növbəti seçki yarışında sülh sözünü işlətmək üçün Əliyevlə danışıqlar aparır. Onu qətiyyən o maraqlandırmır ki, bu sənədin imzalanması nəticəsində Ermənistan əziyyət çəkəcək, yaxud ölkə hansı təhlükələrlə üzləşəcək. Onun sadəcə sözə ehtiyacı var. Mamicanyan onu da vurğulayıb ki, Ermənistan hakimiyyəti İrəvan və Bakının birbaşa danışıqlar apardığını və vasitəçilərə ehtiyac duymadığını iddia edir. Lakin de facto belə çıxır ki, Ankara vasitəçi və ya ən azı vasitəçiyə çevrilir. Deputat hakim qüvvənin Amerika Birləşmiş Ştatlarının vasitəçilik səyləri göstərməsi ilə bağlı bəyanatlarını da əsasız hesab edərək Amerika'da gedən prezidentlərin bir qayda olaraq xarici siyasətlə məşğul olmadığını vurğulayıb.